Mehriban və bağışlayan Allahın adı ilə əziz və dəyərli izləyicilərimiz, İffətin Sədası verilişimizin növbəti buraxılışında yenidən sizinləyik. Allahın salam və rəhməti hər birinizin üzərinə olsun. Əyyam-ı Fatimə günlərindəyik və təsliyyə tərz edirik siz əziz tamaşaçılarımıza və bütün İslam dünyasına. Və əlbəttə ki, bugünkü mövzumuz xanım Fatimə-i Zəhra salamullahi əleyhadır. Və istərdim ki, bugünkü verilişimizin qonağını sizə təqdim edim. Verilişimizin qonağı Müsəlman Qadınlar İcmasının üzvü yeganə İlkardır. Xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Və bana sizə təşəkkür edirəm, mənim bu dəyərli verilişinizə dəvət elədiyiniz üçün. Çox sağ olun, biz təşəkkür edirik. Və bildiyimiz kimi, bu günlər Həzrət Fatimənin şəhadət günlərinə təsadüf edir. Bu münasibətlə, ürəyində Həzrət Fatimə sevgisi daşıyan bütün müsəlmanlara baş sağlığı ərz edirik. Bəli, əziz tamaşaçılar, xanım Fatimə-i Zəhra sələmullah əleyha bəşər xanımlarının ən üstünüdür. Və mövzumuza keçməmişdən əvvəl mən istərdim ki, tarixə nəzər salaq və xanım Fatimə-i Zəhra sələmullah əleyha ilə birgə adı çəkilən bir neçə nümunə xanımdan danışaq. Yəni, istərdim ki, əvvəla onları qeyd edəsiniz. Bəli, biz sizin dediyiniz kimi tarixə nəzər salsaq, bəşər tarixində başqalarına nümunə və örnək olacaq insanları görürük. Və görürük ki, bunların qadın və kişi olmasında heç bir fərq yoxdur və bildiyimiz kimi, insanlar Allahın nəzərində öz elmləri və təqvaları ilə seçilirlər. O cümlədən Həzrəti Fatimə ilə adı yanaşı çəkilən xanımlardan biri, Həzrəti Məryəmdir, yəni İmran qızı Məryəmdir ki, bunun da bir çox üstünlükləri, fəzilətləri bu xanımı mövcud olmuşdur və Həzrəti Məryəm haqqında Quranda ayələr gəlmişdir və Həzrəti Məryəm haqqında Quranda Məryəm surəsinin 18-ci ayəsində buyurulur ki, Həzrəti Məryəm Həzrəti Cəbrailə gördükdə ona dedi ki, səndən Allaha pəna aparıram, əgər sən müxtəqisənsə bu işdən çəkin. Məryəm surəsi 18-ci ayədə qurulur. Məryəm dedi, mən səndən Allaha pəna aparıram, əgər müttəqisənsə mənə toxunma. Və digər ayələrdə də Allah Taala Məryəmi tərifləmişdir və bunlardan biri də, ey Məryəm, öz Rəbbinə itaət et, səcdə qıl və ruki edənlərlə birlikdə ruki et ayəsidir ki, burada xanımın təqvası əxlaqı nəzərdə tutulmuşdur. Və Həzrəti Məryəm haqqında nazil olan ayələrdən biri də Al-İmran surəsi 42-ci ayədir ki, burada buyurulur ki, ey Məryəm, həqiqətən Allah səni seçib və paklaşdırıb və aləmdəki bütün qadınlardan üstün qərar vermişdir. Bildiyimiz kimi, Həzrəti Məryəm Allahın seçilmiş bəndəsi idi. Həzrəti İsanı böyüdüb tərbiyə etmişdi. Lakin biz bu ayələrə nəzər saldıqda, burada iki dənə üstünlüyü var xanımın. Birinci üstünlük bundan ibarətdir ki, Həzrəti Məryəmin fəzilətli olması idi öz dövrünün qadınlarına nisbətdə. İkinci qism üstünlük isə xanımın dünyaya möcüzəvi şəkildə övlad gətirməsindən ibarət idi ki, bu sifətlər hətta Fatimə-i Zəhrada belə mövcud olmamışdır. Və Həzrət Fatimə haqqında nə deyə bilərik? Həzrət Fatimə haqqında bunu deyə bilərik ki, Həzrət Fatimənin də məqamı çox üstün idi. Çox fəzilətli xanımlardan idi və hətta Peyğəmbərimiz Həzrət Fatiməni Qədir gecəsinə bənzədirdi öz hədislərində. Deyirdi ki, Həzrəti Fatimə Qədir gecəsi kimidir. Necə ki, insanlar Qədir gecələrinin sirlərini dərk edə bilmirlər, əlbəttə bu hər insana nəsib olmur və Həzrəti Fatimənin uca məqamını da dərk etməkdə bəzi insanlar acizdirlər. Bəli, yeganə xanım, dediyimiz kimi xanım Fatimə-i Sələmullah əleyhə məsum idi və nə dərəcədə düzgün ki, onu adi insanlarla müqayisə edək? Bəli, xanım Fatimə məsum idi və elə bir məqama, elə bir mənəvi dərəcəyə malikdir ki, xanım Fatiməni başqaları ilə adi insanlarla müqayisə etmək düzgün sayılmazdır. Və Əhl-i Beytdən nəql olunan hədislərdə də Əhl-i Beytin başqaları ilə müqayisəsinin düzgün olmadığı gəlib bizə çatdırılmışdır. Və
Bəli, biz əvvəl Həzrəti Məryəmlə xanımı müqayisə etdik, lakin burada xanımın yüksək məqamını bəyan etmək üçün biz o nöqtələrə toxunduq. Həzrəti Fatiməni elə məsumların özü ilə, peyğəmbərlərlə, imamlarla müqayisə eləmək olar və bu belə bir şəxsiyyətdir. Və birincisi bundan ibarət idi ki, xanım bəşər tarixində yeganə məsum qadın idi. Bildiyimiz kimi, məsumların içində bəli, imamlardır və peyğəmbərdir məsum olan, amma xanım yeganə məsum qadındır ki, atası peyğəmbərlə və 12 imamla birlikdə bu yüksək məqama, bu yüksək dərəcəyə malik olmuşdur. İkincisi isə xanımın əsli nəsli nəcabəti ilə əlaqədardır, ailə tərkibi ilə əlaqədardır ki, hələ bəşərdə, bəşər tarixində elə bir qadın mövcud olmamışdır ki, Həzrəti Peyğəmbər kimi atası olsun və həyat yoldaşı baxımından da bu belədir, o cümlədən övladları baxımından da ki, iki imamın anası idi. Deməli, Həzrəti Fatimə Həzrəti Peyğəmbərin övladı olub, o cümlədən İmam Həsən və İmam Hüseyn əleyhissalamın anası olmuşdur. Və üçüncü üstünlüklərini, fəzilətlərini qeyd eləsək, Həzrəti Fatimə yeganə qadın idi ki, Əli İbni Əbu Talib əleyhissalam ona həyat yoldaşı kimi layiq görülmüşdür. Bildiyimiz kimi, Məkkənin bir çox böyükləri xanıma elçi düşdülər, lakin Peyğəmbərimiz bu elçiliyi rədd elədi. Və sonda Əli əleyhissalam xanımla izdivac eləməyə layiq görüldü. Hətta Peyğəmbərimiz bu barəsdə hədisdə nəql etmişdir ki, əgər Əli olmasaydı, Fatiməyə evlənmək üçün ər tapılmazdı. Və deməli, dördüncü üstünlüyü nə idi? Çox maraqlı məsələdir bu. Çox maraqlı məsələdir ki, hətta xanım öz dünyadan getməkliyi ilə belə digər insanlardan üstün idi. Görək, bu hansı nöqtə idi? Bu nöqtə bundan ibarətdir ki, bildiyimiz kimi Peyğəmbərin bütün övladları, istər qız övladları olsun, istər oğlan övladları olsun, dünyadan Peyğəmbərin sağlığında getmişdilər. Və yeganə övladı Həzrəti Fatimə idi ki, Peyğəmbərimiz dünyadan gedəndən sonra Peyğəmbərimizə daha tez qovuşacaqdır və bunu Peyğəmbərimiz özü də xanımı çağırıb demişdir ki, mən dünyadan gedəndən sonra mənə ən tez qovuşan şəxs olacaqsan və xanım öz dünyadan gedişi ilə belə başqa insanlardan Peyğəmbərə qovuşmaq cəhətindən üstün idi. Bəli, yəni xanım, sonuncu sualımız da sizə buydu ki, Qurani Kərimdə xanımın uca məqamını bəyan edən surəmiz və ya ayəmiz varmı? Bu haqda da biraz bizə məlumat verədiniz. Bəli, Qurani Kərimdə Əhl-i Beytə aid olan bir çox ayələr mövcuddur ki, xanım Əhl-i Beytdən olduğuna görə bu ayələrin şənin üsulunda onlarla nazil olmasında onlarla şərikdir. Lakin Qurani Kərimdə Kövsər surəsi xanımın barəsində nazil olmuşdur. Müxtəlif təfsirlər etmişdilər bu barədə və Kövsər surəsində Kövsər bildiyimiz kimi bir bulaq, cənnətdə bir bulağın adıdır və ərəbcədən tərcümədə çoxluq, bolluq, bərəkət rəmzindədir. Bu isə ona işarədir ki, Həzrəti Peyğəmbərin oğlan evlatları onun sağlığında dünyasını dəyişmişdilər. Və müşriklər Həzrəti Peyğəmbərə tənə vururdular, onu sonsuz adlandırırdılar. Allah Taala bu ayəni nazil elədi və bu ayəni, məhz bu ayəni nazil eləməkliklə Allah Taala bildirdi ki, Peyğəmbərin nəslinin davamı, nəslinin artıb çoxalması Həzrəti Zəhra vasitəsilə olacaq. Və Kövsər surəsi 3-cü ayədə buyurulur ki, sənə rişxənd edənlər özləri sonsuzdurlar. Və mövzumuz bundan ibarət idi ki, xanım Fatimə dünya və axirət qadınlarının xanımı ləqəbini dalmışdı Peyğəmbərimiz tərəfindən. Bir gün Peyğəmbərimiz bu sözü dediyi zaman sahabələr sual elədilər, ya Peyğəmbər, məgər Fatimə xanım öz zamanəsinin üstün qadını deyilmi? Peyğəmbərimiz isə buyurdu ki, xeyr, öz zamanəsinin üstün qadını, öz zamanəsinin seçilmiş və fəzilətli qadını İmranın qızı Məryəm idi. Lakin Həzrəti Fatimə bəşər yaranandan, dünya yaranandan bütün
xanımların, istər dünya xanımlarının, istərsə axirət xanımlarının ən üstündür. Hətta bəzi yerlərdə rastımıza gələn hədislərdə oxuyuruq ki, Həzrəti Fatimə nəinki xanımların, hətta dünyada olan bütün kişilərdən də ən üstün məqama malikidir. Çox təşəkkür edirik, çox sağ olun verilişində gəldiyiniz üçün. Biz sizə təşəkkür edirik. Dəli minnətdarımızı bildiririk. Bəli, əziz tamaşaçılar, bir daha bu əyyam günləri münasibəti ilə sizlərə baş sağlığı veririk və o xanımın şəfaiyyətinin hər birinizin üzərinizdə olmasını Allahdan diləyirik. Gələn verilişlərdə görüşmək ümidi ilə sizlərdən ayrılırıq. Allaha əmanət olun. Allahumma salli və səlli